Müdafiə Nazirliyinin və Türkiyənin Azərbaycan səfirliyinin birgə təşkilatçılığı ilə yürüş təşkil olunub. N sayılı hərbi hissədən yola çıxan avtomobil kərvanı Qobustan rayonundakı Acıdərə Türk şəhidliyinə yola düşüb. Yürüş iştirakçıları Bakının azad edilməsinin 101-ci il dönümü münasibəti ilə 101 Azərbaycan, 101 Türkiyə bayrağı daşıyıblar. Acıdərə Türk şəhidliyi ziyarət olunub. Hərbi orkestrin müşayiəti ilə hər iki ölkənin dövlət himnləri səsləndirilib. Ki 101 il əvvəl olduğu kimi bu gün də Azərbaycan və Türkiyə ərazi bütövlüyü və torpaqlarının müdafiəsi uğrunda bir-birinə dəstək verir. Bu gün də, keçmişdə də düşmanlarımız hər zaman oldu. Bundan sonra da olacaq. Amma o düşmanlarımız şunu bilməli ki, Türklər tarixin hər dövründə kəndi müstəkilliyini, kəndi egemenliyini korumuş, kəndi gələcəyinə hər zaman əllərində tutmuşdur. Bu gün də burada bu 101 bayrağı taşırken, 202 bayrağı taşırken bir kere daha emin olarak şunu söylüyoruz ki bizim topraklarımıza göz dikenin gözünü oyarız. Bizim vatanımıza göz dikenin gözünü oyarız. Hiç kimsenin Türk'ün bir karış toprağında gözü olmasın. Bundan 100 yıl önceki derslerden, olaylardan ders çıkarsın. Ve bilsin ki Türk'ün sabrı bir yere kadardır. Qarabağ Türk toprağıdır. Bakının erməni daşnaq işğalından azad edilməsinin il dönümü münasibəti ilə Bakıdakı Türk şəhidliyi də ziyarət olunub. Müdafiə Nazirliyinin və Türkiyənin Azərbaycandakı səfirliyinin birgə təşkilatçılığı ilə Türkiyə səfirliyinə keçilən tədbirdə isə Türkiyədən gəlmiş qazilər, istefada olan Türk hərbçilər, Türkiyə və Azərbaycan ordusunun rəsmiləri, qeyri-hökumət təşkilatları və ictimaiyyət nümayəndələri iştirak ediblər. Mərasimdə 101 il öncənin əsgər mahnı və marşları səsləndirilib. Hər iki ölkənin milli rəqsləri ifa olunub. Bu rəqslərə Türkiyədən gəlmiş qazilər də qoşulub.